Sabahınız xeyir olsun, ümumiyyət tamaşaçılar, ekran qarşısında bizi izləyən, əziz izləyicilər, mən əlim, mən bilirəm ki, xüsusi pərəstişkarları var və qucaq da olsa salamlayırıq sizi və bu alqışlar da sizindir. Bizim verilişimiz baxsan gündən itibarən xüsusi olaraq izləyicilərimiz var. Deyirlər, evə gəldi, gələk saat 10, baxdıq saat 10-dur. Açdıq ATV-ni, gördük məsələn, verilişiniz başladı və ya da görürəm ki, artıq insanlarda bu bir vərdiş halını alıb və mən çox sevinirəm, çox şadam. Bu həqiqətdir. Azərbaycan xalqının zövqü, Azərbaycan xalqının xalq mahnıları, bəstəkar mahnıları, bəli, biz belə dəyərli bəstələri, təbii ki, əsərləri eşidə-eşidə böyümüşük, dəyərli sənətkarları görə-görə böyümüşük və əminəm ki, bundan sonraki nəsil, necə ki, bura gələn əziz tələbələrimiz var. Məsələn, bax, bu mahnıların da təbliğatçıları olacaqlar. Ürəkdən alqışlayaq sizi də biz. Bakı Dövlət Universiteti və Azərbaycan Milli Konservatoriyasının nəzdində Musiqi Kolleci. Xoş gəldiniz verilişimizə. Siz dərslərinizə müvəffəqiyyətlər arz edirik. Bugün dəyərli sənətkar, xanəndə, bəstəkar, pedagog, xalq artisti, şöhrət ordenli, Qızıl Çınar Beynəlxalq mükafatının sahibi, İstiqlal ordenli Əlbaba Məmmədovun yaradıcılıq gecəsinə toplanmışıq. Əlbaba müəllim ekran qarşısında hal-hazırda oturub bizi izləyir. Əzizimiz Əlbaba müəllim, dəyərli sənətkar, biz çox istərdik ki, bugün bizim verilişdə iştirak edəsiniz. Bilirəm, səhətinizə bir balaca nasazlıq var. Tez bir zamanda sizə can sağlığı, Allah Taala'dan şəfalar diləyirik və nanəli verilişində yolunuzu gözləyirik. İstərdim verilişimizi başlamazdan öncə məhz dəyərli sənətkar Əlbaba Məmmədovun tərcümə halına aid çox maraqlı bir sujetimiz var. Bərabər izləyək. Əlibaba Bala Əhmədoğlu Məmmədov 5 fevral 1930-cu ildə Bakının Maştağı kəndində təsərrüfatçı ailəsində anadan olub. Əmisi xanəndə olduğu üçün incəsənətə böyük həvəsi olan Əlibabaya atası musiqi ilə məşğul olmağa icazə vermir. 1942-ci ildə atasını itirən Əlibaba pul toplayaraq bir tar alır. O gündən musiqiyə həvəsi günü-gündən artır. 1949-cu ildə istedad axtarılır müsabiqəsi elan olduğu eşidilir. O da özünü sınamaq istəyir və müsabiqədə iştirak etmək qərarına gəlir. Zülfə Adıgözəlovun rəhbərliyi etdiyi müsiflər heyəti onu qəbul edir. Müsabiqədə gənc Əlibaba uğur qazanaraq Azərbaycan Dövlət Filarmoniyasında solist kimi işləməyə davam edir. 1953-cü ildə o vaxtki Asəf Zeynalı adına musiqi məktəbinə Seyid Şuşinskin sinfini daxil olur. Elə həmin illərdə bəstəkarlıq fəaliyyətinə başlayır. İlk bəstəsi Məhəmməd Füzulinin sözlərinə Humayun təsnif olur. O gündən silsilə nəğmələr yaranır və bu günə qədər bütün bəstələr 12 yaşında aldığı o ilk tarda ərsəyə gəlir. 1963-cü ildə əməkdar artist fəxri adına layiq görülür. 1968-ci ildə Maestro Niyazinin təşəbbüsü ilə Azərbaycan Dövlət Filarmoniyasının nəzdində Humayun Xalq Çağı Alətləri Ansamblı yaradan Əlbaba Məmmədov bugünə qədər ansamblda bədii rəhbərlik edir. İlk solisti də elə özü olur. Daha sonra Məmmədvar Bağzadə, Səxavət Məmmədov və digər sənətkarlar bu ansamblda solist kimi fəaliyyət göstərilər. Sevilən sənətkar 1989-cu ildə xalq artisti fəxri adına layiq görülür. İllər bir-birini əvəz etdikcə xalq Əlbaba Məmmədovu çox sevir. Yaratdığı və ifa etdiyi təsniflər dillərdə əzbər olur. Bir növ xalq mahnısına çevrilir. Onun bəstələri Zeynəb Xanlarova, Rübabə Muradova və digər sənətkarların ifasında da səslənir. Əlibaba Məmmədov üçün bəstələdiyi mahnıların mətni də çox önəmli olub. Məhəmməd Füzuli, Əliağa Vahid, Mikayıl Müşfiq, Süleyman Rüstəm, Bəxtiyar Vahabzadə kimi şairlərin şeirləri onun diqqətini cəlb edib və yaşa məhəbbətim, yaşa ürəyim, bir dənəsən, vətən yaxşıdır, Bakı, mənim Azərbaycanım kimi yüzlərlə nəğmələr doğulub. Əlbaba Məmmədov uzun illərdir ki, pedagoji fəaliyyətlə də məşğuldur. Onlar da əməkdar artist və xalq artistlərini yetişdirən ustad sənətkar bugün tələbələri ilə fəxr edir. Əlbaba Məmmədov bəstələri türk dünyasında da çox məşhurdur. Türk dünyasının çox sevilən sənətkarı Əhməd Qaya Əlbaba Məmmədovun dəşli təsnifini ifa edib. Bu mahnı isə Türkiyənin çox məşhur serialı Qurtlar Vadisində təqdim olunub. Sənin eşkin məni getirdi dilə Necə aşık olur bülbüllər gülə Hasret çektim, seni sevdim, könül verdim mənə Sənətkar 1950-ci ildə ailə həyatı qurur. Bəstələrinin ilk dinləyicisi də məhz xanımı olur. Bugün sənətkarın 4 övladı, nəvələri və nəticələri var. Əlibaba Məmmədov Ulu Öndər Heydər Əliyev tərəfindən 2000-ci ildə 70 yaşında şöhrət ordeni ilə Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyeva tərəfindən Heydər Əliyev fondunu təsis etdiyi Qızıl Çınar Beynəlxalq mükafatı ilə 2010-cu ildə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən İstiqlal ordeni ilə təltif edilir. Alımdan öz gözəl yurdum
Dumanlar başımda, duman göründü, duman göründü. Kazardan izi tekeş. Bugün naneli verilişi xalq artisti Ustad Xanəndə Əli Baba Məmmədovun yaradıcılığına həsr olunub. Sevimli sənətkarımıza möhkəm can sağlığı, yazıb yaratmaq işqi arzu edirik. Şəxsən öz-öz üçün bir şeir yazıb. Mən bu şeiri söyləmək istəyirəm. Məni ilahi yaradıb, himayəsində olmuşam. Yerə Quran göndərib, mən ayəsində olmuşam. Nə olmalıydım? Olmuşam. Sayəsində olmuşam. Şükür olsun, şükür sənə ilahi. Qoymamısan qəlbimdə qalsın bir ah. Birazdan Naneli'də. Biz başlayırıq. Bugün sizi görünən Zöhrə xanım Abdullayeva gəlsin alqışlar. Bugün biz Əli Baba müəllimin yaradıcılığının işığına toplaşmışıq. Əli Baba müəllimə möhkəm can sağlığı diləyirəm. Nə qədər musiqimiz var, yaşasın, yaratsın. Musiqi salnaməmizə əvəzsiz onun mahnıları daxildir, yəni qızıl fonda. Əli Baba müəllimi mənim atam çox dəyərləndirirdi. Dost olub Əli Baba müəlliminə. Yəni ki, indi olmasın, atam dünyasını dəyişib. Allah rəhmət etsin. Əli Baba müəllim tarixdir musiqi salnaməmizdə. Onun muğamı, təsnifləri o qədər əvəz olunmazdı ki, mən hələ də onu özümə nə qədər ömrüm var müəllim hesab edirəm onu özümə. Əli Baba müəllimi çox istəyirəm, o da məni çox istəyir. Əli Baba müəllim, öpürəm sizi. Ürəyin nə qədər istəyir, o qədər yaşa. Möhkəm can sağlığı ilə. Mən bugün Ulduz xanım mənim... Bəli. Yəni biz ona Layla Qızlar ansamblında da çıxış etmişik, iştirak etmişik, işləmişik. Onun burada qızı əyləşib, Sədaqət xanım. Özü də istedadlı müğənnidir. Mən bugün istəyirəm onunla oxuyum. Sədaqət Ulduz, Sədaqət xanım xoş gəldi sizə verişimizə. Mən can sağlığı arzu edirəm. Ömrü uzun olsun, canı sağlam olsun. Və siz bugün nə oxuyursunuz? Baxdın maral kimi. Bugün ümumiyyətlə ifa olunan bütün mahnıların müəllifi, yəni bəstəkarı Əli Baba Məmmədovdan. Buyurun səhnəyə Zöhrə xanım Abdullayeva və Sədaqət xanım Ulduz. Thank you.
Sadakat Hanım oldu. Teşekkürler. Birazdan Naneli'de. Almaz Han Morucuva, Azerbaycan Respublikası emektar artisti. Bir daha hoş geldiniz gelişimize. Her vaxtınız xeyir olsun. Bugün de yenə də gözəl bir gecənin sorağına yığılmışıq. İllərini, ömrünü, həyatını sənətə, musiqiyə həsr etmiş Əli Baba Məmmədovun mahnıları bu gecədə səslənəcək. Mən də mahnılar, gözəl mahnılar yazmış və sevə-sevə hər zaman mahnılarını ifa etdiyim Əli Baba Məmmədovu buradan salamlayıram, ona can sağlığı arzu edirəm və sizin mahnıları həmişə sevə-sevə ifa edəcəm. Siz bugün oxuyursunuz, dəyərli səs Mürəlləm Mürəlləm oğlan. Mənim üçün də çox xoşdur, dəyərli sənətkarımız Almaz xanımla bir düet oxumaq və Allah can sağlığı versin Əli Baba müəllimə, mahnılarını həmişə sevə-sevə oxuyuruq. Söz və musiqisi Əli Baba Məmmədova məxsus olan Gəl Bizə Yar mahnısı ilə hal-hazırda Almaz xanım Orucuva və Mürəlləm Mürəlləmova buyursunlar səhnəyə. Ay dağlar sen
kişi var gel cavan. Toy olar, yara, yara, yara.
Salma, bu cür səs. Allah var eləsin Salmaz xanım. Mürəlləm haqqında da o qədər söz söyləyin, güldünyasını çəkilərsin, amma bir şey oxuyun da, bir də avazınızı bir deşdək. Elə Ay Işığının mahnısını istəyərdim sizə, bir parça mümkündürsə. Mən səni gördüm Ay Işığında, könlümü verdim Ay Işığında. Hazırda Əlbaba müəllim, bilirəm ki, sizin üçün də maraqlı bir məqam indi yaşanacaq. Bilirəm ki, bu sujet həqiqətən də hamımıza çox gözəl bir təsir bağışlayacaq və xüsusən də sizə. İndi hal-hazırda bir sujet təqdim edəcək tamaşaçılarımıza Ulu Öndər Heydər Əliyevin məhz Əlbaba Məmmədovu Şöhrət Ordeni ilə təltif edərkən görüntülər var. Bərabər gəlin izləyək. Mahnı var ya, o tanıdın ki, sen bir şey okursan. Ömür değil, kocalmış, ömür ha. Değil, bir yaş hala. Bir iki kelime ondan diyebilir. Beyim ben. Ben. Öyle içiyorum. Səfərdəyəm, səfərimi vurmamışam başa, hələ. Səfərdəyəm, səfərimi vurmamışam başa, hələ. Arzularım, əməllər, taqınmayıb daşa. Qoşulsaq çalmışam, ömür deyil qocalmışam, ürək deyil yaşa hələ. Ömür deyil qocalmışam, ürək deyil yaşa hələ. Ömür deyil qocalmışam, ürək deyil yaşa. Azərbaycan Türkiyəsi xalq artisti Profesör Mələk xanım Əyubova, xoş gəldi. Sizin artıq verişimizdə növbəti iştirakınızdır və bizim üçün gözəl bir ovqatdır və mən xüsusi olaraq vurgulamaq istəyirəm ki, məhz Nanəli verilişində sizin yolunuzu uzun müddət gözlədik və bugün məhz bu verilişdə olmağınız da bizə xüsusi bir fərəhiz yaşadır. Təşəkkür edirəm gəldiyiniz üçün. Bir daha ürəkdən alqışlayaq. Axşamınız xeyir olsun bizim dəyərli tamaşaçılarımız, bizim dəyərli sənətkarımız Əlbaba müəllim, sizin axşamınız xeyir olsun. Bugün efir qarşısında
izləyirsiniz bu verilişi, bu gözəl verilişi və mən də bugün məmuniyyətlə bu verilişdə iştirak etməyimi özümə borc hesab elədim. Çünki mənim sənətə gəldiyim gündən bugünkü günə qədər o böyük sənətkarın mənim haqqımda çox gözəl sözlər yəni söyləyib. Hətta mən hələ ilk addımlarımı atırdım bu səhnədə. Əlbaba müəllim mənim gələcəkdə necə bir sənətçi olmağımı müəyyən eləmişdi. Həmişə elə gözəl sözlər deyirdi ki, yəni mən indiyə qədər onu öz müsahibələrimdə də həmişə söyləyirəm ki, o qədər mənə ruh verirdi ki, hər dəfə məni görəndə çox gözəl bir belə yəni sözlər deyirdi və düşünürdüm ki, mən gələcəkdə doğrudan belə gözəl bir sənətçi olacağam, nə bilim. Yəni bu arzularla yaşayırdım. Və xüsusi olaraq bunu vurğulamaq istəyirəm ki, görürsüz də gələn nəsil, yetişən nəsil sənətçi söylədi, sənətkar olaraq belə özünə. Bilirsiniz. Mələk xanım, yəni bu həqiqətən də gəlin alqışlayaq sizi. Amma həqiqətən də siz Azərbaycan çox dəyərli sənətkarlarından birisiniz. Mənim repertuarımda ən çox mahnıları olan həmişə Əlbaba müəllim olub. Çünki bilirsiniz, elə gözəl mahnılar bəst eləyib ki, hər mövzuda. Hansı bir konsertdə olursansa, düşünürsən hansı mahnını oxuyum, Əlbaba müəllimin mahnıları gəlir. Təbii. Gözün önündəki bu mahnı bax burada tutar. Bu mahnı ilə bu alqışı qazanaram. Və mən inanın ki, 95-96-cı ildən bəri gözəllər içirəsən, ey mahi parə bir dənəsən. Bu mahnı ilə sonra əzəldən həqiqət aşıqıyam mən, min yaşasın. Gəl bizə yar, sadalamaqla bitməz. Yəni, mənim repertuarımda bu mahnılar çox, yəni, belə mühüm bir yer tutur. Mən Əlbaba müəllimə, mən keçən dəfə də dedim ki, mənim, yəni, mərhum sənətkarımız Qulu Əsgərov mənim sənət müəllimim olub da. Bilirsiniz, sənətkarlarımız bunu etiraf eləyir ki, Qulu Əsgərovun səsində Bayatı Qacar, Bayat Kürt deyiləndə, bu, Qulu Əsgərovun səsinə möhürlənib. Aha. Yəni, belə biz qəbul eləmişik. Eləcə də Dəşti, Humayun muğamları Əlbaba müəllimin səsində möhürlənib. Bu, yəni, Rahab muğamı, bu, Əlbaba müəllimin birbaşa səs tembiri deyim. Yəni, bu muğamların xarakteri ilə bağlıdır da. Bu xarakterik muğamlar yalnız Əlbaba müəllimin səsində və biz bu muğamları öyrənəndə yalnız Əlbaba müəllimin ifasından bəhrələnmişik. Bugün Əlbaba müəllim sizə can sağlığı, uzun ömür arzulayırıq. Amin. Bayaq dedilər, yəni nə qədər istəyirsiniz yaşayın. Doğrudan Allah Taala sizə nə qədər ömür veribsə, biz o qədər arzulayırıq ki, siz nə qədər yaşayırsınızsa, can rahatlığı ilə, can sağlığı ilə yaşayın, yenə də yaradın. Çünki hər zaman sizi ilə zəngləşirik. Yəni, şəxsən mən tez-tez zəngləşirəm və üzr istəyirəm, evladlarımın toyunda Əlbaba müəllimin belə toy açılanda birbaşa onun xeyir duası. Bəli. Çünki bu mənim arzum idi ki, Əlbaba müəllim xeyir dua versin. Bu belə də oldu. Bugün siz Ehtiram Hüseynovla oxuyacaqsınız. Naxçıvan Muxtar Respublikasının əməkdar artisti. Maşallah olsun, o qədər sevilirsiniz ki, harada gedirəm adınızı çəkirlər. Mən bilmirəm, bəlkə sizə də belə olur. Elə bir gün yoxdur ki, ayrı aralıqda hərənizin ünvanına o gözəl sözləri eşitməyim. Və elə o siyahıda Naxçıvan Muxtar Respublikasının əməkdar artisti Ehtiram Hüseynovun adı dəfələrlə vurğulanır. Buyurun Ehtiram. Çox sağ olun. Mən də bütün tamaşaçıları salamlayıram. Narıq xanım, mən həmişə verilişdə çalışam, azdan çıxam, amma bu günləri icazə versəniz, biraz bizim gözəl sənətkarımız Mələk xanım müəllimədən üzr istəyərək biraz geniş danışaram. Çünki niyə? Ona görə ki, mən ilk dəfə 97-ci ildə Asəf Seynallıya daxil olanda, düzdür, mənim belə deyək, dokumentalda müəllim olmasa da, ancaq mən birinci kursdan mütəmadi olaraq Əlbaba müəllimin sinifinə getmişəm və bu günə kimi də bu davam edir, artıq 20 ildir. Mən Əlbaba müəllimə can sağlığı arz eləmək istəyirəm, Allah ömür versin və Əlbaba müəllimin elə təsnifləri, elə mahnıları var ki, artıq o bu günləri muğamın tədrisində belə deyək, artıq proqramlaşdırılıb. Bütün dəstəyən müəllimlər Əlbaba müəllimin təsniflərinə istifadə edir. Xüsusən, məsəl üçün, mən demək istərdim, bayaq qeyd olundu, Dəşti muğamı, Dəştidə bildiyimiz kimi Əlbaba müəllim iki təsnifi var. Kim Dəşti muğamı ifa edirsə, mütləq o təsniflərin ikisini də orada ifa edir. Yəni, nə qədər ki, Azərbaycan musiqisi, xanəndəli sənəti, milli musiqimiz var, Əlbaba müəllim həmişə
yaşayacaq və onun mahnıları, onun musiqiləri yaşayacaq. Mən onu demək istəyirəm ki, Əlbaba müəllimin bir mahnı kitabı var. Aha. 200-dən artıq mahnısı var o kitabda. Ay, maşallah olsun. O mahnıların hamısını mən əzbər bilirəm. Sizə gözəl bir solo konsert də təşkil edə bilərdik. Bütün bizim muğam müsabiqəsində Əlbaba müəllim elə təsifləri vardı ki, onu heç bəlkə də heç kim oxumamışdı. Özü bir dəfə oxuyub, lent yazısında qalıb. Hətta elə mahnıları, təsifləri vardı ki, mənə dedi ki, sən onu oxumağa çətindir. Hətta onun orada elə təsiflərini oxudum, tapdım, oxudum ki, özü də məhətəl qaldı ki, bunu haradan tapmışsan, haradan oxumusan. Dediyim kimi, Əlbaba müəllimin kitabını götürsəniz əlinizə, açsanız, hansı mahnını desəniz, hansı təsvir desəniz. Alqışlayırıq sizə, halal olsun. Hamısını demək olar ki, əzbərdən bilirəm. Bu günləri mənim Azərbaycanım oxuyacaq. Bizim böyük sənətkarımız Mələk Xanım xanımdan inşallah. Bəli, sözlər İsmail Dadaşova aid bir mahnı, bəstələr təbii ki bugün yalnız və yalnız Əlbaba müəllim sizin mahnılarınız bugün. Sevərlər məskəni, zəhmət hünər vətəni. Sülh sevərlər məskəni, zəhmət hünər vətəni. Sənə qoşdum nəğməni, mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Açar süfrəsin mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Ey könlüm, ey minnəm, ey
eşkinə can evindən seyrəçin bir xoq üzər nə eşkinə hansı rəssam nədir Samın eline canlanır Dünya evi Her çemenin gönç açmış Bir dövbe har neşkine Gel gel ey sevdalı bülbül Gel gel ey sevdalı bülbül Gel gezen gülşenleri Sen Eşkilendilen Sen gün eşkilendilen Ben de Yarın eşkilen Ay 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 Xanım Əyyubova və Naxçıvan Muxtar Respublikasının əməkdar artisti Ehtiram Hüseynov ürəkdən alqışlayaq. Azərbaycan Respublikasının dəyərli məcnunlarından biri, elə özünə məxsus reytingi olan, çox-çox sevilən İlkin Əhmədov. Azərbaycan Respublikasının əməkdar artisti, xoş gəldiniz. Çox sağlıq tamaşaçıdan xahiş edib, bugün solo bizə ifa edəcəksiniz. Hansı mahnı olacaq Əli Baba müəllim repertuarından? Mən təşəkkür edirəm bu şəraiti yaratdığınıza görə, Nana xanım. Çox sağ olun. Və Əli Baba müəllimin uşaqlıqdan sevdiyim və neçə sənətkarın ifasında, amma birini qeyd etmək istəyirəm ki, bizim çox dəyərli sənətkarımız Teymur Mustafayevin ifasında sevmişəm o mahnını.
Burdan bir ceyran keçir, keçir nigaran keçir. Şur təsnifi gedir əslində. Bu gün olacaq. İşte, bəli, onu ifadə edəcəm. Bilirəm ki, səbirsizliklə gözlə anonslarımız da artıq proqramda yayımlanıb. Gözləyətməyə tamaşaçıları. Buyurun səhnəyə. Buyurun. Ara göz
Azərbaycan Respublikasının əməkdar artisti İlkin Əhmədov, çox sağ olun, var olun. Birazdan Naneli'de. Bu sır gizli değil, aşikar bir tane sen. Gözel hayatımı vahit fenaya sarf etmem. Seni zamana yetirmez. Birazdan Naneli'de. Təbii ki, Əlbaba müəllim haqqında çox gözəl sözlər deyildi burada. Yenə də nə qədər deyilsə, o təriflər, o gözəl sözlər yeri var. Mən onu deyə bilərəm ki, Əlbaba müəllimin mahnıları doğrudan da sevilən, dəyərli, gözəl mahnılardır, həmişə yaşar mahnılardır. Mən ilk olaraq Əlbaba müəllimin bir gözəl nəğməsini oxumuşam 96-97-ci illərdə Müşviqin sözlərinə, Mikail Müşviqin sözlərinə. Çoxdan doxunmayan bir mahnı idi, sevə-sevə onu oxudum ki, doğrudan da çoxdan oxunmur ona görə. Mən ki bilməz idim nədir məhəbbət, bu sirri sən mənə anlatmadın mı? Dünyaya sığmayan şair könlümü köksümdən çıxarıb oynatmadın mı? Belə bir mahnını bilmirəm, bir səslənəcək. Və siz bu mahnı ikinci həyat vermişsiniz, xüsusi olaraq onu vurgulayacaqdım. Bəli. Və eyni zamanda bizə uğur gətirən mahnılarından biri də hamısını sevə-sevə oxumuşuq. Bəli. Özü də daim zəng eləyər, deyər ki, siz bacılar məni yaşadırsınız, sağ olun, var olun ki, mənim mahnılarım bu cür yeni aranjımanla, yeni səslərlə, bütün ifaçılar kimi siz də oxuyursunuz. Və Min Yaşasın mahnısından danışmaq istəyərdim bir qısaca. Bəli, buyurun. Bu mahnını bizim ifamızda təbii ki, artıq sosial şəbəkələr var, hər yanda izlənir. Bilirsiniz ki, mən ardıcı olaraq 5-6 il Türkmenistan Devletinin Prezidentinin doğum günündə iştirak eləmişəm dəvəti ilə və bu mahnını sevərək öz ad günündə bizim dilimizdən eşitmək istədiyi üçün o dəvəti yenidən qəbul edib getmişik və iki dildə oxumuşuq. Aha. Min Yaşasın mahnısını. Mən deyərdim ki, siz təsəvvür edin, 10 minlik nəfərlik zal Min Yaşasın mahnısı ilə ayağa qalxdı. Siz görün Azərbaycan musiqisinin möhtəşəmliyini, onu yaradanların, yazanların, bax belə bu cür əsərləri yaradanlar, Əlbaba müəllim, var olun ki, bu cür əsərlər görün nə qədər sevilir sözün hikməti, musiqinin möhtəşəmliyi. Bu, ancaq mən deyərdim ki, inanın, heç kim, mən ürəklə bunu deyə bilərəm ki, Azərbaycanda yazılıb, yaradılan, ifa olunan mahnılar ki var, bəlkə də bu vətənpərvərmi, bilmirəm, hər mövzuda, bəlkə də dünyanın heç bir yerində yoxdur. Bir tərəflidir hər yerdə sevgi, məhəbbətdir. Amma bizdə ölkəyə, yaradana, yaşadana, insanlara, rəhbərə, dövlətə, vətənə, məhəbbət, hər tərəfli mövzularla sevilir bizim nəğmələr. O cümlədən Əlbaba müəllim bu mahnısı və gördüyünüz kimi belə bir nüsxə, həm bu indi orijinalı deyil təbii ki. Burada prezidentin xahişi ilə türkmən dilində də bu mahnı yazıldı. Bəli, bax sizin burada ifanızda. Gülyaz xanımla birgə birimiz Azərbaycan dilində, birimiz türkmən dilində bu mahnını oxumuşuq. Orijinalda isə diskin bir tərəfində Türkmənistan, bir tərəfində Azərbaycanın şəhəri şəhər yaradıcılıq. İdalazıda tamaşaçılar da mahnını eşidirlər, İdalazıda fonda səslənən mahnıdır. İnanın, 10 min nəfəri zal ayağa qalxdı ki, bu nə möhtəşəm mahnıdır, Min Yaşasın. Kimdən oxuyursunuz bugün? Bugün isə oxuyuram Azərbaycanın gözəl sənətkarı Səxavət Məmmədovun qardaşı, gözəl dostumuz, qardaşımız səsi ilə, ifası ilə, mədəniyyəti ilə sevilən Firuz Səxavətlə. Bəli, Firuz müəllim, xoş gəldiniz bir daha verilişimizə, bunu xüsusi olaraq uğurlamaq istəyirəm. Buyurun. Xüsusi əhəmiyyət kəsb edir. Həqiqətən də Əlbaba müəllim Hüveyyə xanım gözəl deyir. Əlbaba müəllim bizim çox gözəl sənətkarlarımızdan biridir. Yəni, həmişə yadda qalan sənətkarlarımız. Yəni, həm ifası ilə, həm də yaratdığı mahnılarla xalqın qəlbinə girmiş bir sənətkardır. Bir də Əlbaba müəllim ekran qarşında bizi izləyir. Bəli, mən ona can sağlığı arzu edirəm. Mən inanıram ki, nə qədər bu xalq var, bu millət var. Artıq bu mahnılar biz hamımız ondan istifadə edirik. Bütün xalq musiqiçiləri ola bilməz ki, Əlbaba müəllim mahnılarını oxumasın. Yəni, o mahnılar artıq etdirsə, xalq mahnısına çevrilir. Yəni, belə yəni. Ona görə mən can sağlığı arzu edirəm, yaşasın, yaratsın, sənətkarlar da ondan istifadə eləsin. Və bugün siz hansı mahnını oxuyursunuz? Hisar təsdiqi, yəni gözlərin mahnısını oxuyacaq Gülyana xanımın. Buyurun səhnəyə alqışlarımızla.
ölməzdim əgər sən kimi bir dilbərim olsa. Bir afəti can, şux mələk mənzərim olsa. Hər gün dolanıb başına qurbanın olardım, pərvan əsfət uçmağa bağlı pərman olsa. Mən də sevilərdim bütün aşıqlar içildən. Mən də sevilərdim bütün aşıqlar içində, ahuları məcnun eyləyən gözlərim olsa. Eşqdə nə dərdi sərman olsa. Əvvəldə gələk sevgili yarım sən olaydı ya. Sərvim çəməniyəm bağ baharım sən olaydı ya. Bülbül kimi yətrar hər gün dolanaydım, öz gülşənim, öz laləy zarım sən olaydın. Bir başqa nigar eşinə düşməzdim əzəldən. Hər gah gözəlim, nazlı nigarım sən olaydın. Zarı gəzir, nərgizə baxmazdım ölüncə, ay, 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 ay. Gülzarı gəzir, nərgizə baxmazdım ölüncə, ay, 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 ömrüm boyu. Çeşmi kumarım sən olaydın. Xoşdur mənə öz vahidinəm, xoşdur mənə öz vahidinəm. Əman, əman, yarım əman, yar aytan, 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 aman ey.
xoşdur mən öz vahidinəm, eşqinə yazsam peyvəstə gərək, peyvəstə gərək, dildə şuarım sən olaydın. Ya yar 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 aman ey, aman ey, yarım ay aman, canım ay aman, ah yar ha yar. Gözlerim, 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 gözlerim,
təbriklər sizinə, təşəkkür edir və əməkdar artist Feyruz Səxavət, sizin səsinizdə elə bir ahəng var ki, yəni bu sizə və Allah rəhmət eləsin, qardaşınız Səxavət Məmmədova məxsus bir avazdır. Allah var eləsin, Gülana xanım Əhmədova, təşəkkür edirik, çox sağ olun. Gülkin Əhmədov, buyurun. Bugün bizim dəyərli sənətçimiz Şahin müəllimlə Yaşa məhəbbətim, mən çox sevdiyim mahnılarından biri təbii ki, ustadımızın Yaşa məhəbbətim, Yaşa ürəyim mahnısını ifadə edəcək. Sözləri İbrahim Göyçaylıya aiddir və bəstəsi təbii ki, Əlibaba müəllimin özünə məxsusdur. Bizim Nanəli verilişində bir dəfə qonaq olub, amma özünə məxsus bir ifası ilə mənə də dedim ki, Şahin müəllim, siz niyə efirdə belə az-az efirlərə çıxırsınız, amma məhz burada meydandır. Şahin İsmailov, xoş gəldiniz verilişimizə bir daha. Çox şadıq sizi burada görməyimizə. İnşallah dəyərli səsinizi bugün də eşidərik və bizi bir feyziyab edərsiniz. Buyurun. Mən də bir daha Əlibaba müəllimi salamlayıram. Allah ona ömür versin. Nə qədər Azərbaycan musiqisi var, həmişə də Əlibaba müəllimin musiqisi yaşar olacaq həmişə. Və bugün çox şadam ki, mən də onun yaradıcılıq gecəsində iştirak edirəm. Buyurun səhnəyə. Yaşa məhəbbətim, yaşa ürəyim.
təşəkkür edirik. Xan müəllim, sizin səsinizi biraz eşidə bilərikmi? Biraz. Aha, ifanızda ən çox nə istəyirsiniz, ifa edə bilərsiniz. Təbii ki, bizim verilişdə artıq ikinci dəfəsiniz. Amma səsinizi çox eşitmək istəyirəm nədənsə. Maşallah olsun Şahin müəllim. Burada canlı ifa yazılıb. Bu burada bir meydandır. Bizim dəyərli sənətçilərin, sənətkarların həqiqətən də böyük bir diapazonu var və istəyir ki, hər kəsin asil istedada sahibdirsə tamaşaçılar görsün. Təbii ki, burada oturanların əksəriyyəti hər gün efirlərdə biz uzun illərdir onları izləyirik. Nə yaxşı ki, onlar varlar. Amma sizi tez-tez görürük, amma maşallah olsun. Çox əfsuslar olsun ki, geç sağladım. Amma davamlı olsun. Təşəkkür edirik. Təbii ki, bugün dəyərli sənətkar Mələk xanım Əyyubovadan gözəl bir solo ifada olacaq. Hansı mahnı olacaq? Bayaq adını çəkdiyim mahnılar, yəni bir dənəsən, min yaşasın. Bu mahnıları mən bugün solo ifa olaraq. Bilirəm ki, sizin çox sayı tamaşaçılar, fərəsişkarlarınız var. Keçən dəfə sizi verilişimizə gördülər və yazırlar. Ay, təşəkkür edirik. Mələk xanımı gördüyü verilişdə sizin istəyinizlə. Təbii ki, burada nə baş verirsə nanərdə sizin istəyinizlə olur. Buyurun. Gözəllər içirəsən, ey mahi para bir dənəsən. Gözəllərin gözüsən, zülfü qara bir dənəsən. Gözəllərin gözüsən, zülfü qara bir dənəsən. Gülüzü nazlı sənəmlər düşər qədəmlərinə. İşare bir dənəsən, bu çeşmi məhz dilə qılsan, işare bir dənəsən. Sən olmasan, mən hicran, qəmi həlak eylər. Sən olmasan, mən hicran, qəmi həlak eylər. Şikəstə könlümə aləm, də çare bir dənəsən. Şikəstə könlümə yarım, də çarə bir dənəsən. Zaman əhlinə məşhur san gözəllikdən. Zaman əhlinə
hiç fənaya səhv etməm. Səni zəmanə yetirməz, dübarə bir nəfəs. Gözəl həyatını vahid fənaya səhv etməm. Səni zəmanə yetirməz, dübarə bir nəfəs. Səni zəmanə yetirməz, dübarə bir nəfəs. Səni zəmanə yetirməz, dübarə bir
şüphesi öz donundan görenlerimin yaşasın her bir kesi öz donunda görenlerimin yaşasın. Tanınar töreyle, torpağ gülür çiçeğiyle. El tanınar töreyle, torpağ gülür çiçeğiyle. Nebzi halkı üreyle, Kur'anları min yaşasın. Nebzi halkı üreyle, Kur'anları min yaşasın. Könül güler beşiğinde, öz evinde yeşiğinde. Könül güler beşiğinde, öz evinde keşiğinde duranları bin yaşasın. Hakikatin keşiğinde duranları bin yaşasın. Özan var el yanında, yakşılığında, yamanında. Özan var el yanında, yakşılığında, yamanında. Her bir kesim öz sonunda görenlerimin yaşasın. Xalq artisti, Mələk xanım Əyyubova, var olasınız. Nə yaxşı ki, sizin kimi dəyərli sənətkarlarımız var. Bu gül dünyası onu çəkilərsindi. Soldu qarşınızda, sənətinizin qarşısında. Yəni, bura bir dünya gül səpsək ayaqlarınızın altına azdı. Var olasınız. Allah təalası var eləsin. İfansı bir mahnı var. Xüsusən də Mələk xanımın ifasını da çox sevirəm o mahnını. Məhbubə çox sağ ol. Dəyərlimiz, çox sevdiyimiz Azərbaycan Respublikasının əməkdar artisti Nari xanım Abdullayeva. Xoş gəldiniz verişimizə. Xoş gəldim. Hər vaxtı xeyr olsun Əlbaba müəllimin. Mən onu demək istəyirəm ki, ümumiyyətlə sənətkarlar iki cür olur. Bir yaradıcı sənətkarlar, bir sadəcə olaraq sənətkarlar. Əlbaba müəllim yaradıcı sənətkardır. Yaradıcı sənətkar olduğuna görə çox sağ olsun. O gözəl mahnılarına görə, təsniflərinə görə çox sağ olsun. Sağ olun ki, o cür gözəl təsniflər, mahnıları bizə inşallah bu neçə illərdə gətirib çıxartmışsınız. Biz də çalışacaq ki, gücümüz çatan qədər gələcək nəslə az da olsa, sizi qədər olmasa da, az da olsa gələcək nəslə bu təsnifləri, mahnıları çatdıraq. Aha, siz biraz fasilə vermişdiniz efirdə, konsertinizlə bağlı uğurlu keçdi, təbrik edirəm sizi bir daha. Həqiqətən də çox gözəl idi, bir daha təbrik edirəm, davamlı olsun. Asif müəllim də təbii ki, orada başda olmaqla gözəl bir konsert idi, Xaqan İsmətan Ansambli də oradaydı. Çox gözəl idi, mən bir daha təbrik edirəm sizi. Çox sağ olun. Və bugün tamaşaçılar nəhayət ki, sizi burada görüb rahat belə nəfəs alacaqlar. Zakir Əliyev, Azərbaycan Respublikasının əməkdar artisti. Mən də gözəl sənətkarımız, ustadımız Əlbaba müəllimi ürəkdən salamlayıram. Allah can sağlığı versin deyirəm.
Və onu deyim ki, tələbə vaxtı mən Əlbaba müəllimin sinifinə çox getmişəm. Bülbüladın Orta İxtisas Musiqi Məktəbinə. Yəni orada mən tələbə idim, amma orada uşaqlara dərs keçirdi. Ona baxmayaraq, mən həmişə Əlbaba müəllimin sinifində gedib oturmuşam, öyrənmişəm. Allah can sağlığı versin. Doğrudan da ustad sənətkarımızdır. Elnara xanım düz deyir, çox yaradıcı bir sənətkardır və bizim xalq musiqimizə yüzlərlə mahnılar, təsniflər, böyük töhfələr vermiş bir xanəndəmizdir. Allah can sağlığı versin, uzun ömür versin. Əmi, Allah sizi var eləsin, can sağlığı arzu edirəm Əlbaba müəllimə, var olasın deyirəm. Var olsun və siz bugün Mikail Müşfiqin sözlərini bəstələmiş söyləməlisini ifadə edəcəksiniz. Buyurun səhnəyə Elnarə xanım Abdullayeva və Zakir Əliyev.
xoşdur ki vəsli yar olayım, həm də bahar olayım. Bal dəy ola ki, yar içək ondan xumar olayım. Döz mərdümü şəxsə ki, mən tək sızıldıyım. Qurban olum o şəxsə ki, mən tək sızıldıyım. Ya əhli İsfahan ola, ya çiçekler uçan kuşlar, sensiz cennet
Abdullayeva, Gül Dünyasım güzel çeklersindir. Teşekkür ederim ifanıza göre ve Zakir Aliyev, Fatih Respublikası Emekler Ailesi. Çok sağ olun. Kagan İnstrumental Ensemble'ni görürsünüz her defa naneli verilişinde. Çok güzel, muhteşem bir ensemble var. Burada tabii ki rehber Asif Kerimova gelsin. Alkışlar. Bir onları size teklif etmek istedim. Tarda ifasına göre Mersim İslamov. Kemança Elvin Novruzov. Ud Emrah Orucov. Saz Roman Zeynalov. Və xüsusi olaraq da romanı mən deyim ki, pərəstişkarları çoxdur, mənə deyirlər ki, onu çox-çox oxutdur. Çünki aşk yaradıcılığına aid veriliş eləmişdik. Roman orada təbii ki, öz solo ifasını təqdim etmişdik. Yenə bu yaxınlarda edərik bunu roman, mütləq, çünki tamaşaçılar istəyir. Balabanda Adil. Klarnetdə Tofiq Nimətov. Qarmanda Rabil Abbasov. Sintizator Elxan Baxışıq. Sintizator Musa Məmmədov. Udarnik Ramin Musayev. Nağarada Taceddin Tahirov. Nağara Antik Seyidov. Gözəl sənətkar hər dəfə Şamaxıdan bizim verişə qonaq gəlir. Kanunda Samirə Əliyeva. Bizimlə ötə mövsümlə bərabər olan gözəl bir xanım. Və fortepiyanda gözəl ifasına görə Namiq ürəkdən gəlin alqışlayaq. Namiq Bədəlov. Səs rejissoru Elman Məmmədov. Hörmətli tamaşaçılar, biz artıq yekunlaşdırırıq verilişimizi. Sonda sözləri Əliyağa Vahidə aid olan, bəstəsi təbii ki, dəyərli sənətkar Əlibaba müəllimə məxsus olan Vətən Yaxşıdır mahnısıyla dəyərli sənətkarlarımızın, sənətçilərimizin ifasında təqdim olunacaq sizə. Daha sonra təbii ki, Əlibaba müəllimin öz ifasını sizə təqdim edəcək. Əlibaba müəllim, Allah təala sizə uzun ömür, can sağlığı bəxş etsin və ürəyinizdə nə kimi arzular varsa hamısı həyata keçsin. İnşallah tez bir zamanda sizə şəfa dilirik. Sizin naneli verilişində görək və mən sonu yekunda bura gələn çəklərə görə Gül Dünyasına gəlsin alqışlar. Təşəkkür edirik Gül Dünyasına. Ən gözəl çəklər yalnız və yalnız Gül Dünyasındadır. Bugünkü saç və makyaj Azərbaycanda yeni fəaliyyət göstərən və çox peşəkar komandası ilə seçilən İnci Studiya məxsusdur. İnci Studiyanın rəhbəri Mədinə xanım, o gözəl komandanı yığdığınıza görə sizi alqışlayıram mən. Və mən xanımlara bunu xüsusi olaraq söyləmək istəyirəm ki, İnci Studiyaya getsələr, hansı ustaya müraciət etsələr, həqiqətən də hər birisinin ayrı-ayrı gözəl bir zövqü var. Bugün isə mənim saçımı Şəbnəm xanımı elədi və makyajımı isə Ülkər xanıma məxsusdur. Təşəkkür edirəm. Bu iki qeyim siz olaraq seçilir və görürsünüz ki, üzərində əl işləri var və məhz Alfreda şirkətinə məxsusdur. Bu şirkət xüsusi olaraq dəstxətti ilə seçilir. Azərbaycanda ilk dəfə və yalnız bir tək ünvanda açılıb və ekskluziv ziyafət qeyimləri yalnız və yalnız bu ünvandadır. Təşəkkür edirəm. Bugün verilişimizlə bağlı maraqlı şəkillər var. İnstagram səhifəsində şəkillər təqdim edən Ratmir Şərifova gəlsin alqışlar. Bizim əzizimiz, çox dəyərli fotoqrafımız. Bizə Instagram səhifəsində yazın, kimi eşitmək istəyirsiniz, kimi dinləmək istəyirsiniz. Biz mütləq olaraq həmin o sənətçini, sənətkarı efirimizə dəvət edirik. Hansılar ki, dəvət ediriksə gəlmirlər, bu artıq canlı ifa sözünün məsuliyyətindən yəqin ki, rəli gəlir. Bura bir meydandır və burada hər sənətçi təbii ki, canlı ifa edə bilmir. Hörmətli tamaşaçılar, bilirəm ki, ölkə xaricindən bizə yazırsınız. Ümumiyyətlə, dünyada yaşayan bütün azərbaycanlılara buradan bu alqışlarımızı, sevgimizi göndəririk. Bilirəm, dünyanın hər hansı bir yerində olsaz, Azərbaycan üçün, vətənimiz üçün burnumuzun ucu göynəyir. Təbii ki, vətəndən uzaqda yaşamaq bu çox çətindir və bütün qürbətdə yaşayan əmgərlərimizə sonda dəyərli sənətçilər, sənətkarlarımızın ifasında elə Əlibaba Məmmədovun ifasını sonda işləyəcək Vətən Yaxşıdır. Elə Vətən Yaxşıdır mahnısı ilə yekunlaşacaq verilişimizi. Buyursunlar.
göründü. Keçdi xəyalına qəz gözəl yurdum, dumanlar içində duman görünür. Dastana döndü
xoş mənzərə Şövqümü artırdı şeyrə qəzələ Könüllər cəlb edə bu xoş mənzərə Şövqümü artırdı şeyrə qəzələ Çartdıqca vətəni elim nəzərə Təbiyyətdə mənə heyran göründü, heyran göründü Çartdıqca vətəni elim nəzərə Təbiyyətdə mənə heyran göründü, heyran göründü Deyirlər bülbülə kəmən yaxşıdır İnsan üçün lal əzar vətən yaxşıdır Vahid sorma vətən nədən yaxşıdır Adı gəlcək ölüm xəndan göründü Xəndan göründü Vahid sorma vətən nədən yaxşıdır Adı gəlcək ölüm xəndan göründü Xəndan göründü